Bugün seher saatlerinde dövüş zamanı General Mayor Haşimov Polat kahramancasına ön hattı şehit olmuştu. Onunla bir yerde Polkovnik Mirza Evilgar da şehit oldu. Bu onu gösterir ki bizim generallar ve yüksek rütbeli zabitler askerlerin arkasında gizlenirler ve dövüş tapşırıklarını layıkıyla yerine getirirler. Esnaflar olsun ki dövüşler bitkisiz olmur. Müdafiye Nazirliği rehberliği adından şehitlerimize rahmet, şehitlerimizin ailelerine sabır dileyirik. Yaralı dostlarımıza şefa dileyirik. Emin etmek istiyorum ki şehitlerimizin, yaralıların kanı yerde kalmayacak. Tovuz rayonu istiqamətində ağır döyüşlər gedir. İyulun 13-dən 14-dünə keçən gecə və səhər saatlarında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu sahəsində şiddətli döyüşlər davam edir. Bölmələrimizin gördüyü cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur edilibdir. Döyüş zamanı müdafiənin ön xəttində olan General Mayor Həşim Poladov qəhrəmancasına şəhid olubdur. Düşmən hücumunun qarşısının alarkən döyüşdə Azərbaycan ordusunun aşağıda adları çəkiləcəyi hərbi qulluqçular da şəhid olublar. Təəssüflər olsun ki, döyüşlər gedibdir və iyul ayının 12-sində də və iyul ayının 13-dən 14-dünə keçən gecədə şəhidlərimiz olubdur. Bu günləri, deməli, General Mayor Həşimov Poladla bərabər döyüşdə Polkovnik Mirzəyev İlqar, Mayor Əhmədov Namiq, Mayor Noruzov Anar, Gizir Zeynallı İlqar, Gizir Babayev Yaşar və əskər Musazadə Elçin qəhrəmancasına həlak olublar. Bildirim ki, düşmənə qarşı cavab tədbirləri görülübdür və döyüşdə yaralananlar da olubdur. Onlara tibbi yardım göstərilibdir və Müdafiə Nazirinin rəhbərliyi şəhid olanlara, ailələrinə, onların yaxınlarına dərin hüznlə başsağlığı verir və Allahdan rəhmət diləyir. Eyni zamanda yaralılarımız da var. Onlar hal-hazırda tibbi bizim müəssisələrdə, hərbi tibbi müəssisələrdə müalicə alırlar və biz onlara şəfa diləyirik, tezliklə sıralarımıza qayıtmağı arzu edirik. Düşmənin aktiv fəaliyyətinin qarşısının alınması məqsədi ilə komandanlıq tərəfindən görülən cəza tədbirləri nəticəsində ona, yəni düşmənə məxsus müxtəlif təyinatlı hərbi texnika, döyüş vasitələri, komanda məntəqəsi, müdafiənin dərinliyində yerləşən ehtiyatları və yüzlərlə canlı qüvvəsi məhv edilibdir. Bu barədə Müdafiə Nazirliyi tərəfindən video vasitəsilə də, sayt vasitəsilə, bizim saytımız Müdafiə Nazirliyi saytı vasitəsilə videolar yayılıbdır və kütləvi informasiya vasitələrinə bu videolar ötürülübdür. Hazırda bu istiqamətdə vəziyyət gərgin olaraq qalır, ağır döyüşlər gedir və qarşı tərəf həmişə olduğu kimi Ermənistan tərəfi vəziyyəti cəbhədə gərginləşdirdikdə dərhal bizim yaşayış məntəqələrimizdə atəşə tutmaqda davam edir. Yaşayış məntəqələrində mülki əhalidə baskı altında saxlamağa cəhd göstərir, amma Azərbaycan xalqı, o cümlədən bütün ictimaiyyətimiz bilsin ki, silahlı qüvvələrimiz bu istiqamətdə olan Azərbaycan ordusunun bölmələri düşmənin qarşısına almağa hazırdır və qadirdir. Bu istiqamətdə hal-hazırda da tədbirlər həyata keçirilir. Və bir qədər öncə səsləndirdiyi kimi düşmənin dərinliyində olan onun atəş mövqələri zərərsizləşdirilir və ehtiyatları vurulur. Atəş zərbələrinə vurulur. Hazırda bu istiqamətdə vəziyyət, yenə deyirəm, gərgin olaraq qalır. Düşmənə qarşı həyata keçirilən cavab tədbirləri davam edir və əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Xalqımıza əmin etmək istəyirik ki,
Azərbaycan ordusunun silahlı Azərbaycan ordusunun şəxsi heyəti Ali Baş Komandanın verəcəyi hər bir əmri yerinə yetirməyə hazırdır və qadirdir və həmişə olduğu kimi Azərbaycan ordusu müzəffər yürüşünü davam etdirəcəkdir və onun böyük ruh yüksəkliyi ilə həyata keçirəcəyi hərbi tədbirlər, düşmənin başını əzməsi istiqamətində həyata keçirəcəyi tədbirlər davam etdiriləcək və ona güclü zərbələr vuracaqlar. Buna əmin ola bilər xalqımız. Vaqif müəllim, hazırda sərhəddə döyüş gedir, vəziyyət gərgindir, erməni təxribatı davam edir. Bəli. İstərdim artıq döyüş bölgəsində olan əsgərlərimizin əhval-ruhiyyəsini soruşam. Əsgərlərimizin əhval-ruhiyyəsi necədir? Çox sağ olun bu sualınıza görə, çünki mətbuat nümayəndələri 2 gündür artıq döyüşlər başlayandan bu istiqamətdədir. Siz özünüz həm ön xəttdə olan bölmələrdə olursunuz, həm ön xəttdə yerləşən yaşayış məntəqələrimizdə olursunuz. Təkcə əskərlərimizin əhval-ruhiyyəsi, hərbi quruluşların əhval-ruhiyyəsi deyil, bu ərazidə yaşayan xalqımızın əhval-ruhiyyəsi də, mülki əhalinin əhval-ruhiyyəsi də yüksək səviyyədədir. Özünüz gördüyünüz kimi xalqımız Azərbaycan xalqına, Azərbaycan ordusuna inanır, güvənir və buna tam əminliklə bir daha sübut edirik və bildirirəm ki, əmin etmək istəyirəm ki, sizi yenə deyirəm, Ali Baş Komandanın verəcəyi hər bir əmri ordumuz yerinə yetirməyə hazırdır.